gözlərində açılır bu millətin səhəri. Sənin adınla bağlı bu xalqın hər zəfəri. Qədəmin dəyən yerdə səhralar da gül açır. Gülüstana çevrilir yurdun, kəndi, şəhəri. Günəş doğur elə bil, harda çəkilir adın. Dosta fəxarət gəlir, gözü kör olur yadın. Azərbaycan deyəndə səni düşünürük biz. Azadlığa inamı xalqa sən bağışladın. Sən bu çətin zamanda gücümüz, qüvvətimiz. Sən bizim bu dünyada ən böyük sərvətimiz. Millətin imzası var imzaların içində. Sənə halaldır, halal, ülvi məhəbbətimiz. Sən elə bir zirvəsən, küləklər nə eləyəcək? Dünənim, bugünümsən, səninlədir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var. Heydər, xalqım deyəcək. Xalq, Heydər söyləyəcək. Heydər, xalqım deyəcək. Xalq, Heydər söyləyəcək.